Deməli, hörmətli izləyicilər, İsmayıl rayonunun Uşal kəndindəyik. Bax, Azərsunun əl işidir. Görün, yolları nə günə qoyublar. Gətirib küçələrə şeybin əvəzinə yararsız torpaq qarışıq daş döküblər. Onun da nəticəsi, bax, küçələr lıq, bax, belə getmək mümkündür. Avtomobillər əziyyət çəkir. Piyadalar getməyə çox çətinlik çəkir bu yolda. Əvvəl bu kəndə cəmaatın özü şeben vurmuşdu. Onu da sıradan çıxartdılar. Onu da sıradan çıxartdılar. Hazırda bax dözülməz həddədir. Küçələr olduqca. Bax, əvvəl mənim bizim bu yollar asfalt kimi. Bəli, bax bunu krabinidir. Amma yenə normaldır da asfalt deyildi. Normal gediş-gəliş vardı. O saat yəni piyada vəziyyət gərgindir. Heç kim qapıdan baxın. Yəni bir nəfər kənd arası görsəniz, mümkün olan bir şey deyil ha. Yəni çıxasan, ayaqla gedirəsi bir yer deyil. Balaca maşınlar da bu vaxt çıxmır. Bax, böyük maşınla, sizin maşını dayanıb böyük maşınla çıxmışım. Bəli, bəli. Kəndin içində. Yəni gediş-gəliş balaca maşınla da mümkün deyil. Bəli. Azıb elə vəziyyət qoyub gediblər elə. Çox acınacaqlı bir vəziyyətdir. Qamarlamayıblar. Yəni, belə bir sahibsizliyi, belə bir yiyəsizliyi, belə bir nəzarətsizlik olmaz. Belə bir mən hələ bir bu qədər həyatda düzdür. Belə şeylər olur, amma bu qədər də yox. Bunlar söz verib ki, yollar düzəldiləcək, yollara nəzarət olunacaq, düzəldiləcək. Amma heç bir şey də yoxdur. Baxın. Bu siz mi? Bəli, bəli. Nə vəziyyətdə bax, belə bütün demək olar ki, heç ara yollarına özləri qazıb tökmürlər, məllim. Tökmürlər, de. İki maşın o tərəfdən gələn bunu da bir balaca, yəni elə bir səhli, nazik bir şey tökübdülər. Yalan kimin də palçığa qarışıb, yox dərəcəsi. Alın. Bununla bu millət nə təhətlər qalsın, bu millət nə təhət tərzi sürsün. Mümkün olmayan şeydir. Cəmatı baxan yox, nəzarət yox. Ən azından bir işin bu qədər bu ortada milyonlarla pul var. 12 milyon az pul deyil. Gətirib verifdilər, amma bir dənə nəzarət yoxdur. Bu işin, iş gördürəni, yəni nəzarətçi olmalıdır ki, görüm, həqiqətən bu pul xərclənir ya yox. Bu pul istifadə olunan, hələ bu qazıntılarda baxın. Amma susa, köhnə su linyalarımızı qırıbdılar. Rahmalı deyil, buradan beləsinə baxırsınız mı? O su gəlib, axır, beytinə getdi. Bu kənd, bu iş başlayandan bu kənddə su demək olar, su qıtdı. Su tapılmır. Bax, gətirib bir dənə, bax bu həmin işçilər, bax buna da fikir verir. Bir dənə gətirib bu küçəni düzəldirdilər. Yəni gözlərinə görə. Bundan bir yana heç bir şey iş getmir. Bir gözləri bu evdə qalır deyil, ona görə gətirib bir o küçəyə tökürdülər. Yəni, indi mən sizi hələ o biri küçələrdən indi aparacam, döndərəm. Baxasınız vəziyyətə. Baxın, bunun vəziyyətinə. Baxın. Dağıdılıb elə də qoyulub gedilib. Dağılıb, bəli, qoyulub gedilib. Bir bəzi... Bəs kəndin icra nümayəndəsi, bələdiyə hesabı ilə... İcra nümayəndəsi bələdiyənin indi hesabını verifdilər. Neyin iftilər mənim başım üçün? İcra nümayəndəsi heç... İcra nümayəndəsi deyir mən bilim 2 il qalıb pensiyaya. Mən vaxtım tamam olub çıxıb gedəcəm. Mən cəmatla gedib ki, mən sən pisləşən deyiləm. Özüm pis eləmir, yaxşı kişiyəm. Bax, bu da həmin adamın, evində qaldığı adamın yolunda. Demək, bu adamın orada qardaşının evində qalıb. Onun sayəsində buranı gətirib düzəldir. Yəni, şirkət həmən bu küçə... Hə, bir dənə şirkət o kimlə salam-mələkümü var, kimlə ünsiyyəti var, ona qulaq edin. Deyib, buradan bir yana indi görəcəksiniz vəzi. Baxın. Baxın, indi bu vəziyyət... Alın. Buradan yuxarı ancaq... Bax, bax, bax. Bu dörd çəkən maşın... Bəli, bəli. Buradan gedə bilmir. Boşa deyib bir maşın gedə bilmir. Hə, buradan gedə bilmir. Yəni, burada soyunub, baxın. Burada bir xəstə olsa, bir xəstə olsa deməli. Baxın, yox, hər şeyi bağla. Buna təcil yardım gələ bilməz. Burada təcil yardım gələ bilməz, yox. Yenə də o evin o biri tərəfdən küçənin başlığıdır. Bəli. Bax, bu küçənin əmin ondan qalan evin, bax, bu evdə qalır.
Obliyev'e bak, bunun üstünde bak, bu bizim küçedir bak. Buraya bir gram muhabbet töştü, bu araya bak, bu aralığa. Ben neçə dəfə bunların üstünde oldum ki, buraya getirin, deyim, orada tökürsən müsiyyətini var. Bu biri küçəyə getirin, bu yolları düzeltir. Mümkün olmadı. Bu adamlar istedikleri işi baxın. Götürüp tökür. Bu aralık, bu küçəni tökür. Dərvazasının ağzı iki evin, baxın. Yani iki evin, biri bu evin kapısıdır, dərvazası. Giriş çıkış mümkün değil. Biri de o bir evin dərvazası. Bak. İki hayatın girişi ara küçə bunlara ait değil. Evet. Bunlar ne fikirləşir? Deyirsən. Abi biz əlaqə saxlamışıq Niyazi müəllimlə bələdiyyə səhifəsində. Yox, Niyazi müəllim işləmən demək olar ki, heç fikir vermir. Deyir, yəni bizim bələdiyyə hesabımıza deyir, o şirkət heç bir pul ödəməyib. Deyir. Biz o işə qarışa bilmərik, deyir. Səlahiyyətimiz çatmır, deyir. Səlahiyyəti çatmır, onun tələbatı nə deyir? Tələb eləyə bilməz bir bu kəndin sahibi kimi. Bu kəndin bələdiyyə orqanıdır. Baxın. Bu bələdiyyə nə deməkdir? Yəni aydın məsələdir. Bu üç növbədə bu adam bunlara fikir verməli. Yox dərəcəsi. Bələdiyyə işin bilir, nə icra nümayəndəsi bilir. Heç kim də bu işlər bizlik deyil deyir. Bax, qıraqdan biləsinə bax. Getir bu, onu qazdır. Bax, o palçını dökülür ola. Bax, qazdığı yerdə aydın görsən. Bir gram olsun, hələ qrabil də getirmir, bələdiyyə şortuna dökmürlər. Yine o soldan kəndət getirir, dökürdülər o qrabili. Bələdiyyə fondundakı, bu sahəsindəki qrabili. Bura onu da eləmirdilər. Azımız demək olar ki, 1 kilometrə getirib yarım aşın dökürdülər, dökmürdülər. Belə səhvəliyib ki, bax, kəndin mərkəzində bir iki yerə, gözə çarpacaq yerləri düzəldim, amma mərkəz qalır, deyil. Qazılan yer olar. Yer, bax. Bura deyil. Yolun ortasına bir siləmə çəkib, tutbalçıqdan da insan girmək mümkün deyil. Ha, bu maşını bayaqdan, siz dediniz, gəlin çıxın kəndi içinə. Mən bu maşını yumaqdan cana gəlmişim. Devletimizin güç strukturları var, nəzarətçiləri var, ondan sonra icra nümayəndələri var. Bunlar hara baxır, mənim başım çıxır. Bir adam haqqında ölçü götürməyə bu qədər pulu verərlər ki, götürəm. Hələ bu qazıntı aşağı. Buyurun, təqdim edin özünüzü, ünvanınız. Mən Qurbanov Etibar, Qasımoğlu, Uşdar kənd sakiniyəm. Burada, bax, vəziyyəti özünüz araşdırdınız, əvvəlcə çəkiliş apardıq, bir yerdə oturduq, maşınla gəzdik, baxdınız. Vəziyyətlə tanış oldunuz. Bəs. Yəni, vəziyyət göz qabağındadır. Demək olar ki, bu kəndən giriş-çıxış tamamilə mümkünsüz hala gəlir. Qazma orqanlara çatdırılsın, bunlar bir əncam çəksinlər, nəzarət eləsinlər. Bunlar hələ əvvəldən işləri bunların nə vəziyyətdə getdiyi kəndin sakinlərinin göz qabağında olub. Onlar qum deyirdilər, linalar çəkilən müddətdə hətta qum salınmalı idi alta. Onlar bərbad vəziyyətdədir. Bir nəzarət olunsa ki, bunlar nə işlər görübdilər. Demək olar, bunların başdan ayağa yeyinti, bax torpaqdır. Gətiribdilər oradan qazıb gətirib kəndən. Düz yolun ağzında girişdir, kəndin yolun ağzına. Yollar pis vəziyyətdə. Küçələrin demək olar ki, başqa o Sultan kəndə qələyə yenə bu bələdiyyə fondunda olan ərazisində olan qazıntı, o daşdan gətirib tökürlər. Bizə yəni o daşla tökülmür. Elə bir şey tökülmür. Yüngül səhti o şibin gətiribdilər, yüngül varı. Onu da getdik, gəzdik, gördünüz nə vəziyyətdə. Elə bil ki çiliyirsən, bax belə nə deyim axı, yeməyi elə bil duz səpirsən. Onda olsun Allah həqiqətən elə olur. Göz qabağında deyə bilirsiniz, mənim deməyim demək olar ki, artıqdır. Mən nəyi deyim, mən nəyi canlandırım? Göz qabağında, vəziyyət göz qabağında. Bak, kəndin rəhbərliyi, icra nümayəndəsi, bələdiyyə sədri ilə bu istiqamətdə. Görürsünüz, nə rəhbərliyi özlərini ora qoyur, nə icra özünü ora qoyur, nə bələdiyyə deyirmənlik deyil. Kimə deyirsən, deyirmənlik deyil. Vay, aidiyyəti orqanlara bu çatdırılsın görək. Bu kimlikdə axı, yaxşı, bu bələdiyyəlik deyil, ona icralıq deyil. Qardaşıma deyim, bu
Bura polis şöbəsi nəzarət eləmir, icra nümayəndəsi nəzarət eləmir. Bura hara biz müraciət eləyir? Bax, əhali bizə müraciət eləmişdi, üzr istəyirəm. Deyir, əgər komissiya ayrılsa, yoxlanılsa ki, bu xətlərin dərinliyi, digər prosedur qaydalarına əməl olunub olunmamağı, deyir, burada deyir, çıxar ki, yəni düzgün çəkilmir ümumiyyətlə xətlər. Bəli. Normal bastırılmayıb. Bəli, göz qabağında. Yəni biz demirik, biz şikayət eləmirik. Olmasa bizi cinayətə cəlb olunur. Yalan deyiriksə, demiş şikayətçilər cinayətə cəlb olunur. Demirik ki, burada bu başqa bir şey. Yəni qazıbdılar. Bizim su liniyalarımızı dağıtdılar. Buna nəzarət olunmur. Sular gördünüz? Bəli. Bu saat su liniyalarımız. Kənddə su sıfır səviyyədədir. Yəni bir qapıya gəlir, iki qapıya getmir. Heç bir nəzarət yoxdur. Heç bir sahibsizlik bu dövr nədir? Bu kompüter dövründə bir sahibsiz bir kənd kimi, bir bölgə kimi nəzarət yoxdur. Hələ bununla əlavə bərabər işıqlarımız nə vəziyyətdədir? Hələ onu da sizin nəzərinizə çatdırım. Yəni işıqlarımızı bu saat biz qaranlıqdayıq. İşıqlarımıza da nəzarət yoxdur. Kişi nə olur? And olsun Allaha. Belə bir bölgə yoxdur, belə bir sahibsiz bölgə yoxdur. Respublikada bu demək olar, bu bölgə nəzarət sıfır səviyyədə. Rəsmi qurumlara müraciət etmişsiniz işıqla bağlı? Rəsmi qurumlara deyəndə bizim icra nümayəndəliyinə burada demək müraciət edirik, bələdiyyəyə müraciət edirik. Heç bir əhəmiyyəti yoxdur. Heç bir. Heç bir. Mən iki dəfə bax bu küçələrlə əlaqəli icra nümayəndəliyinə zəng eləmişəm. Demişəm ki, belə də ki, bizim bax küçə gediş-gəlişimiz yoxdur. Ona iki dəfə bələdiyyəyə zəng eləmişəm. Hətta özü deyibdi ki, gəlib baxacam. Amma mən onların dalına düşməkdən də bezdim. Dedim, millət necə, kənd cəmaat necə, mən də elə. Çox xahiş edirəm. Aidiyyəti orqanlara çatdırasınız ki, bizim vəziyyətimizdən gəlsinlər, hal olsunlar. Görə biz nə vəziyyətdəyik? Bizim tək su söhbəti deyil, bizim işığımızı da canlandırılsın. Bu olmasa bizə bir, bu bölgə bir nəzarət olur. Aydındır, təşəkkür edirik. Hörmət izləyicilər, İsmayıl rayonunun çox sağ olun. Uşaq kəndindəyik, buradakı vəziyyəti həm su ilə bağlı, həm enerji ilə bağlı biz gəzdik küçələri də nəzərdən keçirdik. Doğrudan da burada yaşamaq çox çətindir. Avtomobil əgər çətinliklə hərəkət edirsə, piyadaların ümumiyyətlə burada hərəkəti mümkünsüz hala gəlibdir. Yəni göz qabağındadır hər bir şey. Və dövlət qurumlarından biz də xahiş edirik ki, məsələ ilə bağlı ciddi şəkildə tədbir görülsün. Azərsunun gördüyü işlər xüsusilə araşdırılsın, görək onlar prosedur qaydalarında nə dərəcədə əməl olunubdur. Əhali iddia edir ki, tamamilə qanunsuz işlər görülübdür, böyük yeyintilərə yol verilibdir. Bununla da yayımı bitiririk, xahiş edirik, yayımı bəyənib paylaşın, kanalımıza abunə olun. İnşallah bu məsələ ilə bağlı biz növbəti informasiyalar sizin diqqətinizə çatdıracağıq. Sağ olun, sağlıqla qalın.